Qəbələr rayonunda Horquşlar kəndində ideal bir torpaq sahəmizdə sizin qarşınızdayıq. Hal-hazırda gördüyünüz bu fındıqlıq ərazisi 12 sotdan ibarətdir. Həyətində zəhmət olmasa göstərədim. Çay suyu ilə təchiz olunur. Yəni çaydan su gəlir bura, artan suyu var. Afrem evləri üçün çox ideal bir yerdir. Ətrafımız bütün afrem evlərdir. Yəni buranı alan şəxs zəhmət olmasa gələdik. 2 dənə ideal afrem ev tikə bilər. Afrem nəzərinizə çatdırım ki, evlərin tikintisini biz həyata keçiririk. Gördüyünüz kimi torpaq ərazisinin hər bir tərəfindən çay suyu keçir. Ərazi Qəbələ rayonunda Oxşar kəndində magistral yoldan 300 metr məsafədə yerləşir. Yəni son qiymət 3800 olaraq təqdim edirik.